məğlub rəhbər kimi, kapitulyasiya aktına imza atmış baş nazir kimi kifayət qədər zəifləmələr müşahidə olunur. Amma devrilməkdən hələ ki söhbət getmir. Ən azından iqtidar partiyasından olan birisinin İrəvan meri seçilməsi ona xəbər verir ki, Paşinyanın İrəvanda hələ də reytingi, hakimiyyəti saxlamaq üçün yetərlidir. Ən azından hələlik mənzərə belədir, yəni bugün olan real mənzərə. Digər tərəfdən isə Paşinyana alternativ bugün Ermənistanın özündən deyil, Qarabağdan gəlmə Sarkisyan xüsusilə də Kaçeryan komandasıdır. Amma erməni xalqı bu Qarabağ klanından da bezi baxa. Çünki zamanında onlar 10 il, məsələn, 10 ildən çox bu 2 nəfər, 2 dəfə, 16 il idarə ediblər Ermənistanı. Ermənistan 16 ildə nə əldə edib? Ən kiçik vəzifələrə belə Qarabağdan gələn erməniləri təyin elədilər, özlərinə yaxın olanların birilərini təyin elədilər, xaricdən oradan buradan aldıqları pulun yarısını cibə, yarısını separatizmə xərclədilər. Separatizmə dedikdə, yəni Qarabağdakı ermənilərin təşkil etdiyi belə deyək, klanlara, separatizmi dəstəkləyən qüvvələrə xərclədilər. Başqa sözlə desək, Ermənistan, Sarkisyan, Kaçeryan dövründə heç bir parlaq səhifə əldə edə bilmədi. Ona görə də erməni elektoratı, erməni seçicisinin ən qorxulu rüyası yenidən Qarabağ klanının Ermənistanda hakimiyyətə gəlməyə. Paşinyan ona görə gəlmədi ki, hakimiyyətə Paşinyan savadlı, uzaq görən, bir, normal bir siyasətçidir və s. və ilə xeyr qətiyyətlə. Paşinyanın hakimiyyətə gəlməyinə səbəb ondan ibarət oldu ki, erməni xalqı hakimiyyətdə kim istəyirsə olursa olsun, amma Qarabağlı olmasın ideyası üzərindən gəldi. Ona görə də hələ ki Paşinyan bir miqdar ən azından yaxın 2 ildə ona qarşı bir, yəni bu müddətin sonuna qədər ciddi təziqlər olsa da hakimiyyət dəyişikliyi real görünmür. Burada Rusiyada da maraqlı dairələr var. Təbii ki, Paşinyanın devrilməsində Rusiya mətbuatında hazırda bu barədə kifayət qədər ciddi müzakirələr gedir. Hər ölkənin özün maraqları var. Bizə isə hakimiyyətdə Ermənistanda kimin olması o qədər də fərq eləməz. Çünki yumruq dəyən başın Paşinyana ya qeyri-Paşinyana aid olması çox da maraqlı deyil. Amma yenə də Paşinyan artıq bu prosesləri belə deyək və Çindədir, Azərbaycanın tələb və şərtləri ilə tanışdı və onları da addım-addım yerini yetirməyə çalışır. Amma yenə dediyim kimi, ictimai maraqlar Ermənistanda dövlət maraqlarının üzərində olduğuna görə belə çevik addımlar, sərt addımlar ata bilmir. Nikol üçün bu problemli ola bilir, belə deyək, cümləsini o, iqtidar komandası mütləq ki nəzərə alır.